İyulun 4-də Xəzər dənizində Daşlı adada vulkan püskürməsi ilə bağlı 4 qurumun, yəni Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, SOCAR və Azərbaycan Milli Elmlər Akademiyasının mütəxəssislərindən ibarət ekspedisiya qrupu yaradılıb. Qrup Xəzər dənizinə və onun ətraf mühitinə təsirlərin müəyyənləşdirilməsi, mövcud ekoloji vəziyyətin qiymətləndirilməsi məqsədi ilə Əlif Hacıyev elmi tədqiqat gəmisi ilə dənizə çıxacaq və təhlillər aparacaq. Qeyd edək ki, ötən gün axşam saatlarında Xəzər dənizində partlayışın əks olunduğu videolar yayılıb. Bunu SOCAR'ın birbaşa nəzarətində olan dəniz platformalarında və sənaye obyektlərində hər hansı qəza ilə, daha sonra Azərbaycan Xəzər dəniz gəmiçiliyinin donanmasına məxsus hər hansı gəmidə partlayışla əlaqələndirsələr də, sonradan həmin xəbərlər öz təsdiqini tapmadı. SOCAR ərazidə heç bir neft yatağının və platformanın olmadığını açıqladı. Qurumun Geologiya və Geofizika şöbəsinin rəisi Fərhad İbadov bildirdi ki, baş verən hadisəni SOCAR rəhbərliyi diqqətdə saxlayıb və bununla bağlı operativ qrup Palçıq vulkanının baş verdiyi əraziyə göndərilib. Burada məlum olmuşdu ki, Palçıq vulkanı Daşlı adasında baş verib, həmin sahə daşlı strukturundan 2 kilometr, 2 kilometr yarım şimal-qərb istiqamətdə yerləşir. Həmin sahədə SOCAR'ın heç bir infrastrukturu yoxdur. Qazma işləri aparılmıyor və kəmərlər keçmir. Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə İşinin Təşkili Baş İdarəsinin rəisi General-Mayor Niyazi Zamanov qeyd etdi ki, qurum tərəfindən müvafiq araşdırma işlərinə başlanılıb, xüsusi qrup yaradılıb. Onun sözlərinə görə, xüsusi qrup yaxın vaxtlarda hadisənin baş verdiyi əraziyə göndəriləcək. Bu gün səhər saatlarında təqribən 5:45 radələrində Fövqəladə Hallar Nazirliyinin helikopteri tərəfindən həmin hadisə yerinə baxış keçirilmişdir və müəyyən edilmişdir ki, deməli Salyan rayonunun sahildən 33 kilometr təqribən ərazidə Daşlı ada deyilən ərazidə Palçıq vulkanının, yəni siz görüntülərdə də görürsünüz, bizim helikopter tərəfindən müşahidə nəticəsində dəniz həmin də ərazidə Daşlı adada Palçıq vulkanının baş verməsi artıq müəyyən edilmişdir və bu görüntülərdə də göründüyü kimi artıq Palçıq vulkanının son belə deyək ki, sönmə hadisələridir və bu bizim Fövqəladə Hallar Nazirliyinin həmin an, yəni helikopterdə yerləşən, helikopterdə hərəkətdə olan deməli kimya laboratoriyasının mütəxəssisləri tərəfindən də həmin ərazidə müəyyən belə deyək ki, müşahidələr, xüsusi cihazlar vasitəsilə müşahidələr aparılmış və həmin ərazidə hər hansı bir radiasiya fonunun olmadığı müəyyən edilmişdir. Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin direktoru Qurban Yetirmişliyinin sözlərinə görə, həmin vulkan sonuncu dəfə 1945-ci ildə püskürüb. O qeyd etdi ki, vulkan püskürməsi nəticəsində heç bir insan tələfatı qeydə alınmayıb. Dünənki ilkin məlumata görə Ekologiya Nazirliyindən biz ki, deməli, birgə bunu müşahidə etdik və belə bir qərara gəldi ki, həqiqətən o vizual şəkildə baxışla, yəni o alovlanma nə platformalarda baş verən hər hansı bir partlayışdımı, yaxud da strukturda baş verən partlayışdımı, yaxud da tankerlərin orada toqquşması nəticəsində o yanğının əmələ gəlməyinin və ilaxır xarakter etibarı ilə o saat ehtimal olundu ki, burada vulkan püskürülüb. Həqiqətən də sonrakı deməli tədqiqat və araşdırmalar bunu göstərdi ki, bu həmin deməli adaya yaxın, yəni ərazidə bunun parametrlərini və yerini göstərin. Bu vulkan deməli 8 dəqiqə püskürüb. Onun yanma müddəti harsa 20-25 saniyə kimi çəkib. Alovun hündürlüyü görmüsünüz təqribən yəqin ki, bir 50-60-70 onu hesablamaq heç bir problem yoxdur. Yəni, bu elə-belə yəni, problemsiz bir məsələdir. Biz bunun parametrlərini müəyyən etdik. Yəni, dərinliyi onun 1 kilometr yarıma qədər ayrılan enerjidir. Sonra onun o gücü hansı partlayış ki verir, burada aşağıda siz yəqin ki görürsünüz o parametrlər var və koordinatları. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttərzadə dedi ki, hazırda Bakı və Abşeron yarımadasında küləkli hava şəraiti ilə əlaqədar gəmilərin sözü gedən əraziyə yaxınlaşmasında müəyyən çətinliklər yaranıb. Hava şəraiti stabilləşən kimi Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, SOCAR və Milli Elmlər Akademiyasının nümayəndələrindən, mütəxəssislərindən ibarət deyək ki, ekspedisiya Ekologiya Nazirliyinin Əlif Hacıyev Elmi Tədqiqat Gəmisində həmin yerə çıxacaq. Ümumiyyətlə, həmin yerə yaxın yerlərdən su nümunələri, dib çöküntüləri götürüləcək və həmin ərazilərin
O cümlədən bu baş vermiş, dünən baş vermiş vulkan püskürməsinin nəticəsində ətraf mühitdəki dəyişikliklərin dəymiş, deyək ki, ətraf mühitlə bağlı baş vermiş dəyişikliklərin nəzərdə saxlanması üçün həmin ərazilərdə elmi tədqiqatlar aparılacaq. Şöbə rəisinin sözlərinə görə dünyada olan 900 palçıq vulkanının 300-ünə Azərbaycanda rast gəlinir. Daşlıada çoxdan mövcuddur və vulkan nəticəsində əmələ gəlib.